Adam hiç inanabilmir. Yani doğrudan da bu ev, bu hayat hamısı bizimdi. Ele ikimizin. Yani hiç kes bize değip dolaşmayacak. Hiç kes. Sen beni doğrudan da çok istiyorsan. Daha çok. La bile. Kocalanacağım, ikimiz de burada yaşayacağız. He? Çoklu çoklu da uşağımız olacak. Ağzı ol. Birden hamısı kız oldum. Kızın neyi bizdik? İller sonra giyindim ilk görüşümüzdeki köyneğimi. Saçlarımı da sen isteyen kimi daramışım. Ne olsun ki kocalmışık? Gel kocalığı neyneyle bakıq cavanlığımıza. Gizdin görüşlerimize. Tələsi öpüşlerimize. Ne olsun ki kocalmışıq? Benim için sen evvelki sen. İsteyirəm rəqs eləyəsən. Evvelki tək. Ehtirasla. Utanma. Utanma. Musiqimizi səsləndirən o plastinkada qocalıb bizim kimi. Sanki cavanlığımızın musiqisi də taqətdən düşüb. Əvvəlki tək romantikanı yox, matəm marşını xatırladır mənə. Olsun ki qocalmışıq, istəyirəm yenə sığallayım zərif üzünü. Utan üzündəki qırışlardan, mən tutamıram əlimin titrəyişindən. Nə olsun ki qocalmışıq, aç, aç saçların tökülsün üzünə. Onsuz da gözlərim zəifləyib, rəng seçə bilmirəm. Ağ saçlarını qara biləcəm. Olsun ki qocalmışığı, şərab süzü çək, amma doldurma, yarıya qədər süz. İstəmirəm əsən əllərim dağıtsın şərabı, ilk görüş köynəyimə. Nə olsun ki qocalmışıq, gəl əl-ələ verib çıxaq gəzməyə, gülləçəklərində yenidən yoxla sevgimizi. İnsanlar bizə təbii dişlə, saxta gülüşlə, bizsə təbii gülüş, saxta dişlərlə gülək onların üzünə. Doğrudan da qocalmışıq. Bir əbədi görüş yeri seçək özümüzə. Ən böyük arzum, baş qoyduğumuz yastıq kimi, baş daşı da eyni olsun ikimize.